Bakıda qadın qeyri-rəsmi bir yerdə yaşadığı kişini qətlə yetirib. Dəhşətli hadisə bugün paytaxtın Sabunçu rayonu ərazisində baş verib. Belə ki, 48 yaşlı qadının 38 yaşlı kişini bıçaqla qətlə yetirdiyi bildirilir. Sabunçu rayon prokurorluğunun məlumatına görə, Ruhiyyə Tahirovanın aralarında yaranmış mübahisə zamanı vətəndaş nikahı ilə birgə yaşadığı Samir İsrafilovu bıçaqlayaraq qəsdən qətlə yetirməsinə dair əsaslı şübhələr müəyyən edilib. Məsələnin digər təfərrüatları da müəyyən olub. Hadisə qarşısında dayandığımız bu fərdi yaşayış evində baş verib, qonşuların verdiyi ilki məlumata görə tərəflər arasında mübahisə dünən axşamdan başlayıb və həmin şəxslər qeyri-rəsmi olaraq bir ünvanda yaşayırmışlar və həmin mübahisə bugün səhər qətl hadisəsi ilə yekunlaşıb və qeyd edim ki, o da bildirildi ki, qadın kişinin yatdığı yerdə qətlə yetirib. Qonşuların sözlərinə görə, şəxslər arasında mübahisə tez-tez baş verirmiş və sonuncu dəfə hər iki şəxs spirtli içkinin təsirində olublar. Qadın qışqırdı kişinin üstünə ki, bəs rədd cəhənnəm ol, yenə çıx get burdan. Kişi çıxmırdı bir də, nəsə istəyirdi ona, mən bir dəfə gəlmişim ki, nəyini içki, o ikisi də piyanlı olublar. Qadının da danışığı məfkirdim, piyandı, kişi də piyandı. Çıxdım, getdim, sonra axşam abradan gələndə, tükana gələndə gördüm, skoru gəlib. Soruşdum, nə olub? Dedi ki, bəs ağrı var qadımda, nəsə problem var, iqnə gəlib vurmağa. İqnə vurubla çıxıb gedib, ax səhər də gəldim yolunu, keçdim, işitdim ki, bəs kişini öldürdü. Nəyinə öldürüb, necə öldürüb, yatdığı yerdə? Dedi ki, bıçağını vurmuşam. Yatdığı yerdə? Yatdığı yerə, söyüb anamı, atamı, mən o məcbur onu vurmuşam. Deyirlər ki, nə bilim, başqa-başqa adamlarla gəlibdi, eləyibdi, mən görməmişəm. Amma bu axırıncını görmüşəm, yəni, bu öldürdüyü adamı. Görmüşəm ki, burada olubdu, yəni, ondan biri gəlib gedirdi. Astanovkada görmüşəm, rast gəlmişəm. Yəni, belə bilmirəm, necə olub bilmirəm, amma içkili idi, səhər-səhər gördüm, içkili idi. Baş prokurorluğun mətbuat xidmətinin prokuroru Aysel Həsənova Xəzər Xəbərə açıqlamasında bildirib ki, faktla bağlı Sabunçu rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Araşdırma zamanı 1976-cı il təvəllüdlü Ruhiyyə Tahirovanın aralarında yaranmış mübahisə zamanı bıçaqla xəsarət yetirərək tanışı Samir İsrafilovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Baş prokurorluğun məlumatına görə Ruhiyyə Tahirova iş üzrə şübhəli şəxs qismində tutulub. İslam Əşrəfov, Yusif Kərimli, Namiq Hüsüyev, Xəzər Xəbər.